Ölkə və dünya gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. Ayır bu xəbərin bugünü olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Zəngilan istiqamətində ağır döyüşlər gedir. Düşmən artilleriya qurğularından istifadə edir. Bu barədə Kaliber məlumat yayıb. Bildirilib ki, döyüşlər Azərbaycan sərhəd zastavasının atəşə tutulmasından sonra başlayıb. Ermənilər artilleriya qurğularından və zərbə pilotsuz uçuş aparatlarından istifadə edirlər. Azərbaycan hərbçiləri adekvat cavab tədbirləri görürlər. Bugün səhər saatlarında Laçında təxribata əl atan və hərbçimizi yaralayan Ermənistan silahlı qüvvələri istəklərinə nail olmadılar. Azərbaycan tərəfi geri çəkilmədi. Əraziyə Rus sülh məramlılarının komandanı Lentsov gəlib və çox keçmir ki, Azərbaycan öz ərazisində bayrağını ucaldıb. Və bu bir daha təsdiqləyir ki, ora Ermənistan ərazisi olsaydı, sülh məramlılar orada bayraq sancılmasına qarşı çıxardılar. Amma bu, Rusiya sülh məramlılarının müşayiəti ilə baş verirsə, deməli, heç bir qanunsuz addım olmayıb. Prokurorluq əməkdaşları hadisə yerinə baxış keçirərək cinayətin izlərini rəsmiləşdirib maddi sübutlar götürüblər. Müəyyən edilib ki, Ermənistan silahlı qüvvələrinin cinayət əməlləri nəzarət məntəqəsinə ziyan vurub və həmin təxribat nəticəsində postun iş rejimi pozulub. Zərər çəkmiş Elşən Rüstəmov dərhal helikopterlə tibb müəssisəsinə təxliyə olunaraq əməliyyat edilib və tibbi ekspertizadan keçirilib, vəziyyəti stabilləşdikdən sonra dindirilməsi təmin olunacaq. Cinayət işi üzrə götürülən maddi sübutlarla bağlı məhkəmə trasoloji, kriminalistik və digər ekspertizalar təyin edilib. Hazırda iş üzrə hadisənin şahidləri və digər zərər çəkmişlərin dindirilməsi, həmçinin zəruri olan təxirəsə alınmaz istintaq hərəkətlərinin aparılması istiqamətində intensiv işlər davam etdirilir. Baş prokurorluq bəyan edir ki, hadisə yeri Laçın rayonunun Güləbird kəndinin ərazisi olmaqla Azərbaycanın istisnasız suveren ərazisidir və təqsirli şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb edilməsi istiqamətində bütün zəruri tədbirlər görülür. Hazırda Laçın postunda avtomobillərin keçidi dayandırılıb. Azərbaycan Silahlı Qüvvələri posta edilən hücuma cavab verib və iki erməni snayperi zərərsizləşdirilib. Bugün saat 8:45-də Ermənistan ərazisindən açılan atəş nəticəsində Laçın dövlət sərhəddindən buraxılış məntəqəsində xidmət aparan dövlət sərhəd xidmətinin hərbi qulluqçusu yaralanıb. Düşmənin atəş nöqtəsi cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Hazırda hadisənin baş verdiyi əraziyə maksimum yaxınlıqdayıq. Təhlükəsizlik tədbirləri səbəbindən biz çox yaxına gedə bilmirik. Biz də burada olduğumuz müddət ərzində atəş səsləri eşitmirik hələ ki. Atəş nəticəsində yaralanan hərbi qulluqçumuza ilkin tibbi yardım göstərilib. Dövlət sərhəd xidmətinin giziri Elşən Rüstəmov hərbi hospitala yerləşdirilib, vəziyyəti stabildir. Hərbi təxribata cavab olaraq Ermənistan ordusunun iki snayperi Azərbaycan silahlı qüvvələri tərəfindən zərərsizləşdirilib. Ermənistanın odlu silahdan açdığı atəş nəticəsində hərbi qulluqçumuzun yaralanması ilə bağlı Baş Prokurorluqda artıq cinayət işi başlanılıb. Baş Prokurorluğun İstintaq İdarəsi, Kriminalistika Şöbəsi və Qubadlı Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib və digər zəruri istintaq hərəkətlər aparılır. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılır. Hərbi ekspertlər hesab edir ki, Laçın sərhəd nəzarət məntəqəsinin atəşə tutulması təsadüfi deyil. Bu ilin aprelin 23-dən fəaliyyətə başlayan məntəqə Qarabağdakı qeyri-qanuni hərbi birləşmələrin həm silah-sursat, həm də minalarla təmin olunmasının qarşısını alıb. Məhz bu səbəbdən Qarabağa hərbi yükləri daşıya bilməyən ermənilər təxribat əl atıblar. Bu təxribatla ermənilər sanki Azərbaycanın o aprelin 23-də qurduğu sərhəd buraxılış məntəqəsinin bir növ hayfını çıxırlar və onlar əvvəllər o sərhəd buraxılış məntəqəsindən istədiyi
istedikleri kimi istifadə edirdiler. Yani istediği yükü, hətta hərbi təyinatlı yükləri, minaları aparıb gətirirdiler. Artık o imkanlar yoxdur və bütün bunları da yani bir növ özlərinin o hiddətini bildirmək üçün, yerində olmayan hiddətini bildirmək üçün bu hərəkətə, bu təxribata əl atıblar. Bu hərbi təxribat Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı təcavüz olmaqla yanaşı Azərbaycan tərəfdən sərhəd buraxılış məntəqəsinin uğurlu fəaliyyətinə, erməni sakinlərin təhlükəsiz, sərbəst və maniyyəsiz keçidinə, habelə Laçın yolu ilə hərəkətinə maneçilik törətmək məqsədi daşıyır. Xarici İşlər Nazirliyinin Laçındakı təxribatla bağlı bəyanatında belə deyilir. Buraxılış məntəqəsindən erməni sakinlərin heç bir çətinlik olmadan sərbəst hərəkətini həzm edə bilməyən Ermənistanın bu hərbi təxribatı Ermənistanın Azərbaycanla münasibətlər qurmaqda və sülh prosesində maraqlı olmadığının bariz nümunəsidir, deyə bəyanatda qeyd olunub. Ermənistan tərəfinin təxribatları bugün bunlarla yekunlaşmayıb. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri, kənd təsərrüfatı işləri adı altında ordumuzun Füzuli istiqamətində yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını da quraşdırmağa cəhd göstəriblər. Bölmələrimizin gördüyü təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bugün səhər saatlarından isə erməni silahlı dəstələri müxtəlif istiqamətlərdə mövqelərimizi atəşə tutub. Saat 9 radələrində qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Füzuli rayonu istiqamətində yerləşən mövqelərimizi atıcı silahlardan atəşə məruz qoyub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun bölmələri adekvat cavab tədbirləri görüb saat 11 radələrindən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Gorus rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəüz istiqamətdə yerləşən mövqelərinə mina atanlar da daxil olmaqla müxtəlif çaplı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, bütün istiqamətlərdə cavab tədbirləri görülüb. Moderator olmaq istəyənlərin çox olmasına baxmayaraq, Rusiya daim Ermənistan-Azərbaycan nizamlanması ilə məşğuldur. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova briefing zamanı deyib. Nazirlik rəsmisi bildirib ki, Moskva mütəmadi olaraq müxtəlif istiqamətlərdə işləyir və yüksək səviyyəli görüşlər keçirir. Biz müntəzəm olaraq Cənubi Qafqazda münasibətlərin normallaşdırılması və nizamlanma mövzusu ilə bağlı müxtəlif istiqamətlərdə məşğul oluruq. Siz ən yüksək səviyyədə fəallığı, rəhbərlik səviyyəsində görüşləri, Azərbaycan və Ermənistan nazirlərinin necə işlədiyini görürsünüz. Bizim bu məsələ ilə bağlı xüsusi nümayəndələrimiz var. Səfirliklərimiz və ekspertlərimiz gündəlik olaraq işləyirlər. Proses gedir və fasiləsiz davam edir. Ermənistan silahlı qüvvələrinin bugünkü terror təxribat əməli Sankt-Peterburqda baş prokuror Kamran Əliyevlə Rusiya və Ermənistandan olan həmkarları Igor Krasnov və Anna Vardapetyan arasında baş tutan üç tərəfli görüş zamanı da diqqət mərkəzində olub. Kamran Əliyev bu kimi təxribat xarakterli addımların bölgədə sülhün bərqərar olmasına mane olduğunu bildirib. Biz Pakistana minnətdarıq ki, işğal dövründə və vətən müharibəsində Azərbaycana güclü dəstək verib. Pakistan işğal səbəbindən Ermənistanla diplomatik münasibətlər qurmayan ölkədir. Bu isə qardaş ölkə mövqeyidir. Bu fikirləri Prezident İlham Əliyev Pakistanın başnaziri Məhəmməd Şahbaz Şəriflə mətbuata bəyanatında səsləndirib. Pakistanın başnaziri də öz növbəsində Azərbaycanla sülh sazişi imzalayandan sonra Ermənistanla münasibətlərinin bərpası məsələsinə baxılacağını bildirib. Mətbuatda bəyanatda həmçinin iki ölkə arasında müdafiə sənayesi də daxil olmaqla bir çox sahədə əməkdaşlığın genişləndirilməsi haqqında məlumat verilib. Azərbaycan Kəşmir məsələsində Pakistanı hər zaman dəstəkləyib və bu dəstək davam edəcək. Qarşılıqlı dəstək xalqlarımızı daha da yaxınlaşdırır. Bu fikirləri Prezident İlham Əliyev Pakistanın başnaziri Məhəmməd Şahbaz Şəriflə mətbuata bəyanatında deyib. İki ölkə arasında münasibətlərin birgə tarix, mədəniyyət, din, həmrəylik və qarşılıqlı dəstək üzərində qurulduğunu vurğulayan dövlət başçısı Pakistana həm işğal dövründə, həm də vətən müharibəsində göstərdiyi dəstəyə görə təşəkkür edib.
Biz Pakistan'a minnətdarıq ki, işğal dövründə və 44 günlük vətən müharibəsi zamanı bizə güclü dəstək verib. Pakistan Ermənistan ilə diplomatik münasibətlər qurmayan ölkədir. Bu məhz işğal səbəbindən baş verib. Bu isə qardaş ölkə mövqeyidir. Buna görə mən minnətdarım. Prezident İlham Əliyev Məhəmməd Şahbaz Şəriflə müzakirə olunan məsələləri də açıqlayıb. Bildirib ki, müdafiə sənayesi sahəsində əməkdaşlıq eyni zamanda birgə hərbi təlimlərin sayının artırılması ilə bağlı müzakirələr aparılıb. Müdafiə sənayesi sahəsində əməkdaşlığı müzakirə etdik. Eyni zamanda birgə hərbi təlimlərin sayının artırılması ilə bağlı müzakirələr apardıq. Çünki buna ehtiyac var. Çünki dünyada vəziyyət dəyişir. Qeyri-sabitlik nöqtələri artır. Ona görə də güclü hərbi potensial müstəqilliyin və ərazi bütövlüyünün qarantıdır. Pakistanın başnaziri Məhəmməd Şahbaz Şərif Qarabağ üzərində Azərbaycanın hüququnu hər zaman birmənalı olaraq dəstəklədiklərini diqqətə çatdırıb. Hökumət başçısı Azərbaycanla mövcud ikitərəfli münasibətlər müstəvisində ölkəsinin Ermənistanla əlaqələrinin normallaşdırılması ilə bağlı şərtini də açıqlayıb. Bildiyiniz kimi, Pakistan Ermənistanla diplomatik münasibətləri qurmayan bir neçə ölkədən biridir. Bu, bizim mənəvi öhdəliyimizdir. Siz Ermənistanla sülh sazişini imzalayandan sonra bizə mesaj versəniz, biz bu məsələyə baxa bilərik. Yəni, bu məsələdə də biz tam olaraq Azərbaycanı dəstəkləyirik. Baş nazir eyni zamanda perspektivdə bir çox sahələr üzrə qarşılıqlı sərmayə qoyuluşunun vacib olduğunu bildirib. Xüsusilə Azərbaycanı Pakistanda bərpa olunan enerjiyə sərmayə qoymağa çağırıb. Bizim günəş enerjisi sayəsində potensialımız var. Biz arzularımızı gərgin əmək sayəsində həyata keçirə bilsək, inandırım sizi ki, əziz qardaşım, çox bahalı olan neft idxalı xərclərini günəş enerjisi vasitəsilə mübadilə edə bilərik. Hətta biz bu enerjini ixrac edə bilərik. Bir neçə il ərzində addım-addım irəliləyərək bunu mümkün edə bilərik. İki lider ölkələr arasında istər ənənəvi enerji, istərsə də bərpa olunan enerji sahəsində də böyük perspektivlərin olduğunu qeyd edib. Azərbaycan və Pakistan şəhərləri, xüsusilə paytaxtlar arasında uçuşların sayının artılacağı vurğulanıb. Ukrayna Silahlı Qüvvələri əks-hücum əməliyyatları çərçivəsində 100 kvadrat kilometr ərazini işğaldan azad edib. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə Ukrayna ordusu Zaporojye istiqamətində şəhər və qəsəbələri işğaldan azad etməyə davam edir. Düşmən güclü müqavimət göstərir. Rusların əkin sahələrini minalaması Ukraynalılara çətinliklər yaradır. Nazir müavini onu da bildirib ki, qarşı tərəf Baxmut istiqamət nə əlavə qüvvə cəlb edir. Ukrayna prezidenti Volodymyr Zelenski Polşalı həmkarı Andrzej Duda ilə döyüşlərdəki vəziyyəti Ukraynalı müdafiəçilərin silah və sursatla təchizatını ölkəsinin NATO-ya daxil olmasına müzakirə edib. Dövlət başçıları Ukrayna hərbçilərinə müdafiə ehtiyacları ətrafında fikir mübadiləsi aparıblar. Söhbət zamanı Azərbaycanın, daha doğrusu Ukraynanın Şimali Atlantik Alyansa daxil olması ilə bağlı gələcək birgə işlərdən də danışılıb. Zelenski deyib ki, Polşa Ukraynanın NATO-ya üzvlüyünün zəruri kifayət qədər real qəbul edir və ölkəsi Polşalılarla birlikdə Alyansın Vilnius samiti üçün konkret məzmun işləyib hazırlayır. Polşa Ukraynanın NATO-ya üzvlüyünün zərurliyinə kifayət qədər real yanaşır. Bu çox vacibdir. Biz birlikdə NATO-nun Vilnius sammitinin konkret məzmununu hazırlayırıq. Bu, Rusiyanın NATO-da hələ də kiminsə ondan qorxduğuna dair fərziyyələrinin tamamilə pozulduğu andı. Bu cür ehtimallar rəsmi Moskvanın aqressiv ambisiyalarını gücləndirir. Biz onları zərərsizləşdirməliyik. Davam edirik, ayrı bu xəbərə baxırsınız. Qusarda güclü yağış və qısa müddətli dolu kənd yollarına və təsərrüfatlara ziyan vurub. Sel suları rayonun Urva kəndində yolu yararsız vəziyyətə salıb. Urva və Çiləgir kəndlərini birləşdirən 6 kilometrlik yolun bəzi hissələrində yarım metr dərinliyində çalalar yaranıb. Bəzi evlərin həyətlərinə su dolub, taxıl zəmlərinə və təsərrüfatlara ziyan dəyib. Sel suları Qusar Şahdağ yolunun Çiləgir kəndi ərazisindən keçən hissəsinə də çıxıb.
Rayonun Xuray və Yuxarı Ləgər kəndləri də seldən ziyan görüb. Ərazidən keçən Çağar Cibir suvarma kanalı daşıb, sel suları bir evin hasarını aşırıb. Sel nəticəsində Xuray kəndindən rayon mərkəzinə gedən yolda çətinliklər yaranıb. Bərdədə köhnə bazar adlanan ərazidə yanğın baş verib. Hadisə zamanı 26 geyim, xırdavat və təsərrüfat malları mağazalarının yanar konstruksiyaları içərisində olan əşyalarla birlikdə yararsız hala düşüb. Bazar ərazisində olan digər bitişik mağaza və obyektlər yanğından mühafizə olunub. Hadisənin səbəbi ilə bağlı araşdırma aparılır. Gecə zəng gəldi, dedilər ki, yanğın var. Durduk, yürüdük, geldik ki, heç nəyə əlimizə çatmadı. Hamısı deyil, yanıb deyil, kül olub. Neçə minlik mal deyil, latoqlarım hamısı tıxlı təpli doluydu. Nokta boy tükanıydı, 100-120 kvadrat olan tükandı. 30-35 minlik elə mənim malım yanıb. Nə səbəbdən yaranıb, nə tər yaranıb, valla heç kim də bilmir, heç kim məlumatı yoxdur. Heç nə, gəldim ki, kitablar hamısı yerdədir, dəftə qələm satıram mən orada. Masallıda konstruksiya dəyişikliyi edildiyi üçün Chevrolet Niva markalı avtomobil saxlanılıb və bu zaman nəqliyyat vasitəsini sürücülük vəsiqəsi olmadan idarə etdiyi müəyyən olunan rayon sakini İlqar Həşimovun həm də narkotik vasitə qəbul etməsinə dair şübhələr yarandığından tibbi müayinədən keçirilib. Nəticəyə əsasən Həşimovun nəqliyyat vasitəsini narkotik vasitənin təsiri altında idarə etdiyi məlum olub. Həmin şəxs barəsində toplanan material rayon məhkəməsinə göndərilib və o 8 gün müddətində inzibati qaydada həbs edilib. Bugündən çimərlik mövsümü başladı. Çimərliklər artıq tam hazır vəziyyətdə vətəndaşların istifadəsinə açıqdır. Həm suyun temperaturu buna uyğundur, həm də artıq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları çimərlik ərazisində öz yerlərini tutublar. Amma ilk gün külək planları pozdu. Göradə çimərliyindəyik. Mövsümün ilk günü olmasına baxmayaraq çimərliyə üz tutanların sayı azdır. Elə hava da küləklidir, bəlkə bu səbəbdəndir ki, ərazidə az adam var. Adam azdır, ancaq da ki, dəniz də yaxşıdır. Yaxşıdır, normal vəziyyətlərdir, çimməyə dəyər. Gəlmişdi ki, istirahat edək də çimməyə o da ki, alınmadı. Dalğalıdır, girməmişik, nərdə oynayırıq burada. İlk dəfədir gəlirsiniz? Demək olar ki, ilk dəfədir. Açılış eləmək istədi, elə ailəlikcə, uşaqlar da dənizdədir. Su necədir bəs, qızıb? Su istidir, tam isti də dör, yəni ilıq də belə deyək. Girmişdi sənizə? Yox, girməmişəm, siftəsini inşallah istifadə eləmək istəyirəm. Kəndir çölü almışam, evdən pendir, xiyar, pomidor. Bu gün həm də bayramdır. Ona görə uşaqlar, nəvələrimi götürüb gəlmişəm. Həm havasını, həm də çimməyə. Və onlar çimməyə bilər, mən çimməm qorxdum. Niyə? O, olar. Mən yaşlı adamım. Dağaldı, amma su ipsidir və rahat. Biraz rahat eləyib, ondan sonra yenə girəcəm. Bəl, qanunu girib çimə bilərik. Girmişdin sənizə bayaq? Yox, yox, ümumiyyətlə, bu gün yox, küləkli də var. O havada dəniz olmaz. Çimməsəm də qıraqda oturam da, hava isti olanda çimirəm, küləkli vaxı havalıram. Bir-iki dəfə də gəlirəm. Necədir, su yaxşıdır? Hə, istidir, yaxşıdır. Üzə bilirsən bəs? Üzürəm, etas biraz dalğalıdır. Kimdən gəlmişsin? Nəvələrimlə, oğlumla, gəlinimlə. Orada dənizlədirlər. Onları gözləyəndə həm də ayaqlarınızı qumaq qoyun. Nəzarət edirəm, həm də ayaqlarımı istirahət elətdirirəm. Çimərlik ərazisində vətəndaşların təhlükəsizliyinin təmin olunması üçün də işlər görülüb. Artıq açılış oldu deyə daha gözləndirilmiş iş rejimində çalışırıq. Hava şəraitindən asılı olaraq dəniz çox dalğalıdır da bugün. Bacardığımız qədər vətəndaşları yaxına çəkməyə çalışırıq ki, sudur, bir qəfir aldanarlar, dərinə gedərlər. Ona görə təhlükəsizliyinə qulluq edirik. Eyni zamanda sanitariya vəziyyətinin müayinəsi və dəniz suyunun keyfiyyət göstəricilərinə görə Buzovna, Zuğulba, Mərdəkan, Şüvəlan, Novxanı, Göradil, Nardaran, Bilgə və Pirşağı çimərlikləri vətəndaşların istifadəsinə tam uyğundur. Lamiya Xəqani qızı, Röyal Muğanoğlu, Südabə Sabir qızı, ARD Xəbər.
Yay aylarında bağ evlərinə tələbat artar. İstər Xəzərin sahillərinə yaxın ərazilərdə, istərsə də dağlıq rayonlarda günlük və ya aylıq villalar var ki, insanlar onları hətta mart-aprel aylarından bron edir. Ona görə də qızmar istilərdə ev tapmaq qəlizləşir. Bəs hazırda vəziyyət necədir, tələbat var mı, qiymətlər bahalaşıb mı? Suallara əməkdaşımız gündüz cavab tapmağa çalışıb. Paytaxta və paytaxta yaxın yerlərdə əksəriyyətin istirahət məqsədi ilə bron etdiyi günlük və ya aylıq kirayə bağ evləri Novxanı, Mərdəkan, Şüvalan və Bilgəh ərazilərində yerləşir. Bölgələrdə isə Quba, Qusar, Qəbələ, İsmayıllı, Şəki, Lənkəran, Lerik daha çox üst tutulan rayonlardır. Əvvəlcə paytaxta nəzər salaq. Qəribə də olsa, əmlakçıların sözlərinə görə hazırda dənizkənara ərazilərdə istirahət villalarına tələbat ötən ilə müqayisədə bir qədər azalıb. Üstəlik qiymətlərdə də bahalaşma müşahidə edilmir. Qiymət artımı yoxdur. Karantin vaxtından sonra enmə necə olmuşdursa, ötən ildən bu ildə qiymət stabil olaraq qalıb. Yəni, bu il keçən ilə nisbətən artım olmayıb. Məndə olan kirayə evləri keçən il demək olar, bəli, məhdudlaşmışdır. Bu il qalıb qalmağına, amma yəni keçən ilə nisbətdə şey deyil. Az, çox qalmayıb evlərin sayı, yəni götürülməyən evlərin sayı. O ki, qaldı dənizkənarı evlərin aylıq qiymətlərinə, burada artıq villaların şəraitinə görə məbləğ təyin edilir. Məsələn, həyətində hovuz varsa, deməli 800-1500 manat daha çox pul ödəməlisən. Maraqlısı da odur ki, ən çox tələbat da məhz hovuzu olan evlərədir. Hovuzlu evlərin hal-hazırda məhdudluğu sadə evlərə nisbətdə çoxdur. Hovuzu varsa, yəni dənizli soruşmurlar. İstər iki gün, yəni günlük götürənlər, istər aylıq götürənlər, hər ikisi tələbat hovuzlu bağlara daha çoxdur sadə evlərə nisbətdə. Minimum belə deyək, hovuzsuz evlərin ortalama 800 manat, 2000 manat arası, hovuzlu evlər 3000 manat, 5500 manat arası dəyişir aylıq. Bölgələrdə də vəziyyət paytaxtdan fərqlənmir. Əksinə tələbat bir qədər də zəifdir. Qiymət isə nə artıb, nə də azalıb. Ən ucuzu, yəni başlayar, məsələn, 170 manatdan əgər hovuzu varsa. Aha. Belə 350 manata qədər. Ötən il necə idi qiymətlərdə? Bir fərq varmı? İndi ucuzlaşıbmı, yoxsa bahalaşıbmı əksinə? Durur da, yəni keçənki qiymətlər. Ötən ilki qiymətlərdir. Bəli, bəli. Tələbat necə? Ümumiyyətlə, ötən ilə müqayisədə indi bir artım var, yoxsa elə həmin... Yox, axın? Yox. Valla, keçən ilə müqayisə elə sürük, keçən ilə daha çox tələbat var idi, nəinki bu il. Hal-hazırda, məsələn, ev verən biri mən, məsələn, evlər bomboşdur. Amma keçən il iyun ayında bir dənə boş ev tapmaq olmazdı. Əmlakçıların sözlərinə görə istirahət evlərinə tələbat yaxın 10-15 gündə artmasa qiymətlər bir xeyli ucuzlaşacaq. Çünki yay mövsümünün qısalığı sahibkarı məcbur edir ki, bu müddətdə mütləq gəlir əldə etsin. Gündüz Vaqifoğlu, Feyruz Rasimoğlu, ARB Xəbər. Davam edirik. Milli Qurtuluş Günü münasibəti ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Bakının Hövsan, Ramana, Kürdəxanı qəsəbələrində Abşeron, Göygöl, Salyan və Ağsu rayonlarında şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 100 mənzil və fərdi ev təqdim edilib. Tam təmirli, mətbəx mebeli ilə təchiz olunan 2, 3 və 4 otaqlı mənzillər kateqoriyaya uyğun bölünüb. Mənzillərin 30-u Göygöldə təqdim olunub. Göygöl rayonu, Yenizot kəndindənəm. Göygöl rayonu bildiyiniz kimi bu gördüyünüz qarşısı binadan 3 otaqlı evlə təmin olmuşam. Yaxşı təmin elədilər mənzillərindən, çox sağ olsunlar. Neçə otaqlı ev verildi? İki. Evlatlarınız? İki dənədir, bir qız, bir oğlan. Xeyirli uğurlu olsun evinizdə. Allah razı olsun. Təkcə post-müharibə dövründə 4860, cari ildə 360, ümumilikdə isə ötən dövr ərzində 13660 mənzil və fərdi ev şəhid əllərinə və müharibə əllərinə təqdim edilib. Digər vacib istiqamət müharibə əllərinin avtomobil təminatı proqramıdır. Bu proqramı da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi uğurla icra edir. Təkcə post-müharibə dövründə 324 avtomobil, ötən dövr ərzində isə 7500-dən artıq avtomobil müharibə əllərinə və onlara bərabər tutulan şəxslərə təqdim edilibdir. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti daha bir mühüm layihəyə imza atıb. Aframax tipli Şuşa tankeri istismara verilib.
Xəzər dəniz gəmiçiliyi fəaliyyət coğrafiyasını genişləndirir. Belə ki, Xəzərdən kənar hövzələrdə yükdaşma potensialının artırılmasına dair Prezident İlham Əliyevin müvafiq tapşırıqlarının icrası məqsədi ilə Azərbaycan gəmiçilik tarixində istismar edilən gəmilərdən təxminən 10 dəfə böyük olan Aframax tipli tanker alınıb. Aframax tipli tankerlər Xəzərdən kənarda fəaliyyət göstərməklə SOCAR-ın eləcə də digər sifarişçilərin xam neft yükünün daşınmasını həyata keçirəcək. Layihə çərçivəsində SOCAR və Xəzər Dəniz Gəmiçiliyinin Müşahidə Şurasının razılığı ilə paritet əsaslarla SA Maritime AFESCO birgə müəssisəsi yaradılaraq Ələt İqtisadi Zonasında qeydiyyatdan keçirilib. İlkin olaraq ikisi üçüncü tərəfə, biri isə SOCAR-a məxsus olmaqla yük götürmə qabiliyyəti təxminən 115 min tona malik 3 Aframax tipli tankerlərin alınması üzrə müvafiq işlər aparılıb. Qeyd edək ki, indiyədək Azərbaycan gəmiçilik tarixində istismar edilən ən böyük tanker 13 min ton deadweight-ə malik olub. Ölkəmiz üçün strateji əhəmiyyətə malik bu layihə neft sənayemizin beynəlxalq dəyər zəncirinə də töhfə verəcək. Birgə layihə çərçivəsində istismara qəbul edilən Aframax tipli tankerlərdə məhz ölkə başçısının qərarı ilə Azərbaycan xalqı üçün mühüm əhəmiyyət kəsb edən tarixi torpaqlarımızın şərəfinə Qarabağ, Şuşa və Zəngəzur adlarını daşıyacaq. Milli Qurtuluş günündə ölkəmizin hüdudlarından xeyli uzaqda, Singapurda Aframax tipli tankerlərdən birincisində, Şuşa gəmisində üç rəngli bayrağımızın qaldırılması və tankerin istismara verilməsi mərasimi keçirilib. Qeyd edək ki, layihə çərçivəsində alınan digər iki Aframax tipli tanker, Qarabağ və Zəngəzur tankerlərinin də Xəzərdən kənarda istifadəyə verilməsi işləri tamamlanmaq üzrədir. Gəmilər yaxın həftələrdə növbəli şəkildə istismara veriləcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Milli Qurtuluş Günü münasibətilə Azərbaycan xalqını təbrik edib. Qardaşımız, can dostumuz, qədim yol yoldaşımız olan Azərbaycanı 15 iyun Milli Qurtuluş Günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Azərbaycanlı qardaşlarımıza Türkiyənin salamlarını və sevgilərini çatdırıram deyə Erdoğanın Twitterdəki paylaşımında qeyd olunub. Hər bir ölkənin tarixində onun gələcək taleyinə bilavasitə təsir göstərən əhəmiyyətli dönüş nöqtələri olur. Azərbaycan xalqının müasir tarixində 15 iyun Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə xalqın təkidi və tələbi ilə hakimiyyətə qayıdışı oldu. Hakimiyyəti dövründə Ulu Öndər Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsini, xalqın birliyinin təmin olunmasını, ictimai siyasi sabitlik və iqtisadi dirçəliş üçün möhkəm zəmin yaratdı. 1991-ci ilin oktyabrında Azərbaycan müstəqilliyi əldə etsə də onu möhkəmləndirə bilmədi. Hakimiyyətdə olan səriştəsiz qüvvələr ağır problemlərin ötəsindən gəlməyə bacarmadı. Nəticədə ölkədə iqtisadi tənəzzül prosesi dərinləşdi, xalqın yaşayış səviyyəsi pisləşdi. Hüquq qaydalarının təminatında ciddi problemlər yarandı. Torpaqlarımızın bir-birinin ardınca işğalı xalqda sabaha ümidsizlik yaratdı. Belə çətin məqamda dahi şəxsiyyət Heydər Əliyevin xalqın çağırışına səs verməsi bu ümitsizliyi aradan qaldırdı. Bu elə bir dövrdür ki, ermənilər Böyük Ermənistan yaratmaq istəyir, Azərbaycanı Qafqazın siyasi xəritəsindən silmək planı reallaşdırmağa çalışırdılar. Gəncədə 1993-cü il qiyamı vəziyyəti daha da ağırlaşdırdı. Ölkənin müstəqilliyinin itirilməsi ilə üzləşdiyi bir şəraitdə xalqın istəyi ilə Heydər Əliyev Naxçıvandan Bakıya dəvət edildi. 1993-cü ilin iyunun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Bu ağır şəraitdə, ağır dönəmdə Azərbaycan Respublikasına dərhal Bakıya gəlir və Bakıya gələn kimi də onun ilk işi yəni Bakıda oturub vəziyyətdən maraqlanmaq deyildi və birbaşa buradan hadisələrin baş verdiyi o qaynar nöqtələrə gedir. Yəni sözü gedən Gəncə bölgəsinə gedir. Və əhatəsində cəmi 4-5 nəfər, yəni belə deyək ki, silahlı qüvvələri belə olmadan o Gəncəyə daxil olur. Gəncədə əhali ilə görüşür, ağsaqqallarla görüşür, vəziyyəti yerində öyrənməyə çalışır və daha sonra təbii ki, qiyamçılarla da, onların rəhbəri ilə də danışıqlara gedir və bu vəziyyətdən sonra isə o müəyyən bir sabitlik yaradmasına nail olur.
Qazanılmış uğurlar xalqa və cəmiyyətə asanlıqla başa gəlməmişdi. Azərbaycan tarixinə müstəqilliyin Heydər Əliyev dövrü kimi daxil olmuş 1993-2003-cü illər ikinci dəfə müstəqillik qazanmış dövlətimizin təşəkkül dövrü idi. Milli liderin müdrikliyi və qətiyyəti sayəsində Azərbaycan müstəqil, demokratik, hüquqi və dünyəvi dövlət kimi inkişaf etməyə başladı. Milli ordunun formalaşdırılması Azərbaycanın milli mənafelərini qorumağa qadir olan nizami silahlı qüvvələrin yaradılması, torpaqlarımızın müdafiə olunması ilə bağlı mühüm addımlar atılmaq başlanıldı. 1994-cü ilin mayında həyata əhəmiyyət kəsb edən atəşkəs əldə edildi. Atəşkəsin həyata əhəmiyyəti onda idi ki, məhz bu müqavilədən sonra ölkəmizin dünya birliyində inteqrasiyası sürətləndi. Tarix həmişə üstündən bir 20-50 il keçdikdən sonra nəyin doğru olub olmadığını görmək mümkündür. Bugün çünki həmin dövrdə bizim ordumuz zəif idi. Yəni istər silah baxımından, kadrlar baxımından biraz zəiflik var idi və Heydər Əliyev bu qısa bir müddətdə yəni onu etmək mümkün deyildi. Ona görə ən gözəl yol həmin atəşkəs bağlandıqdan sonra bunların hamısını həyata keçirməkdir. Və ondan sonra ilk iş, yəni baxın may ayında müqavilə bağlandı. Artıq sentyabrın 20-sində biz əsrin müqaviləsini imzaladı Heydər Əliyev və bundan sonra neft kontraktı bağlandıqdan sonra əldə olunan bütün gəlirlər, resurslar ordunun yenilənməsinə, ordunun NATO standartları səviyyəsində qurulmasına xərcləndi ki və bu da çox gözəl nəticələr vermiş oldu. Ulu öndər Heydər Əliyev Azərbaycanı qüdrətli, nüfuzlu, demokratik dövlət kimi görmək istəyirdi. Onun hər addım və hərəkətləri məhz buna yönəlmişdi. Məhz milli liderin uzaq görən siyasəti nəticəsində 95-ci ilin noyabrında demokratik hüquqi dövlətin təməlini təşkil edən konstitusiya qəbul olundu. Beləliklə, ölkədə daha geniş miqyaslı islahatların aparılması üçün normativ hüquqi bazanın formalaşdırılmasına başlanıldı. Minibus Business School Baku tələbələrinin startaplar üzrə milli çempionatı keçirilib. Çempionatda 14 komanda öz layihələrini təqdim edərək qalibiyyət uğrunda yarışıb. Sonda 3 komanda qalib elan olunub. Company Monat, Box Plus Packaging Boxes and Miscellaneous equals 150 Monat. We sold a lot of boxes. 6-17 yaşlı uşaqlar və yeniyetmələr arasında startaplar üzrə milli çempionatda 14 komanda öz layihələrini münsiflər heyətinə və iştirakçılara təqdim etdi. Bu komandalar apreldə keçirilən forum çərçivəsində müxtəlif sahələr üzrə layihələrini yerli biznes ictimaiyyətinin tanınmış sahibkarlarına və investorlarına nümayiş etdirib. Münsiflər heyətinin komandalara ayırdığı grantla bugün təqdim olunan layihələr reallaşdırılıb. Bizim komandanın düzəltdiyi məhsul açqıdır, şualardan qoruyur və maqnit kimidir. Elə bil, istədiyin vaxtı rəngləri dəyişə bilər. Nə vaxtdan hazırlaşırsınız buna? Biz buna indi satmağa başlamışıq. Komandalar innovativlik, mənfəətlik, layihənin əhatə dairəsi, mediada işıqlandırma və münsiflər heyətinin sualını cavablandırma kimi 5 meyarla qiymətləndirildi. Qida, ekologiya, alternativ enerji, IT və bir çox sahədə təmsil olunan startaplar arasında ən yüksək nəticə göstərən 3 komanda qalib oldu. Birinci yerdə olan komanda 630, ikinci yerdəki 585, üçüncü yerdə qərarlaşan komanda isə 554 bal topladı. Bizim komanda Ekonos komandasıydı. Biz karandaşlar düzeldirik. Karandaşların sonunda kapsula var. Kapsulanın içinde ise tohumlar var. Karandaş kiçildikten sonra biz karandaşı ekirik ve oradan bitki bitir. Bu kimin ideyasıydı? Ne vaxtdan üzerinde çalışırsın? Biz komanda olarak ideyamızıydı ve bunun üzerinde apreldan çalışırıq. Təəssüratlar necədir? Çox yaxşı. Çox yaxşı. Biz ikinci yer seçildik. Box olmayla bizim proyektimizdir. Hər də Karovkadır. İçində regionlar var. 6 cürə region. Lənkəran, Qarabağ, Naxçıvan, Şəki, Baku. Baku. Və Qarabağ. Və Qarabağ. Deyə kimin idi? Hə? Hamımızın. Hamımızın. Nə qədər çalışdınız üzərində? Çox. Günlərlə, həftələrlə. Nə vaxtdan başlamışdı? Sentyabrdan. Sentyabrdan. Bura kimi. Bu il Minibus Business School-un tələbələri ilə yanaşı ölkə üzrə digər orta ümum təhsil məktəblərindən də komandalar startap layihələrini təqdim ediblər. Bugün burada ilk üçlüyə çıxan komanda var, qalibkar sayılırlar. Bununla yanaşı
Milli çempiyonatta iştirak eden her bir komanda İyul ayında Böyük Britanya'nın Glasgow şehrinde geçirilecek dünya çempiyonatında iştirak etmeye hukukunu kazanırlar. Eminim ki orada da bizim genç startupçılarımız öz vayhelerini vaygincə təqdim edəcəklər. Qeyd edək ki, Minibus Baku Biznes Məktəbinin paytaxtın müxtəlif məkanlarında satış yerləri var. Məktəb qlobal bazarda yenilikçi iş metodologiyalarından istifadə edən 27 ölkədə 70 filialı olan yeganə təhsil ocağıdır. Məktəb özünə məxsus metodikasına əsasən 6-17 yaş arası uşaqların tam sahibkarlıq potensialının üzə çıxarılmasına və güclü liderlik keyfiyyətlərinin aşkarlanmasına geniş imkanlar yaradır. Zeynəb Nadirova, Namiq Abdullayev, ARB Xəbər. Hörmətli tamaşaçılar, bu sonuncu süjetimiz idi və bununla da ARB Xəbər efirdə işini yekunlaşdırır. Sabah da eyni vaxt, axşam saat 10-un yarısında görüşəcəyik. Diqqətinizə görə minnətdaram.